Salam əziz izləyicilər, hər vaxtınız xeyir olsun. Sosial yardımla bağlı növbəti bir video ilə qarşınızdayam. Bugünkü mövzumuz isə sosial yardımın 2026-cı ildə bəzi dəyişən qaydaları ilə bağlıdır. Onun üçün də videoya diqqətlə baxın ki, sosial yardımda hansı qaydaların dəyişildiyi haqqında məlumat əldə edəsiniz. Ümumiyyətlə dostlar, sosial yardımla bağlı ən düzgün məlumatları əldə etmək istəyirsinizsə, sizə tövsiyəm budur ki, kanalımıza abunə olaraq videonu bəyənin. Çünki bu kanalda sosial yardımla bağlı yalnız və yalnız dəqiqləşdirilmiş məlumatlar paylaşılır. İlk məlumatım bundan ibarətdir ki, kimlər pay torpaqla sosial yardıma müraciət edirdisə, həmin insanlar hansı ki, torpağı 5 hektara kimi olanlar adam başına 8 manat vergi ödəyirdi. Həmin 8 manat vergi yanvar ayından, yəni bu aydan etibarən artaraq 20 manat oldu. Yəni 8 manat vergi ödəyən insanlar artıq 8 manat deyil, adı bir nəfər üçün 20 manat ödəyəcəklər. 24 manat ödəyənlər isə hansılar ki, torpağı 5 hektar və 10 hektar arasında idi, 24 manat adam başına vergi ödəyirlərdi. Həmin insanların isə 24 manatdan vergisi qaldırılaraq 30 manata çatdırıldı. Yəni bundan sonra pay torpağa pul ödəyən insanlar 8 manat ödəyənlər 20 manat, 24 manat ödəyənlər isə 30 manat məbləğində vergi ödəyəcəklər. Bu verginin artması ilə bağlı bəzi sosial şəbəkələrdə, xüsusən də TikTok platformasında bir çox səhifələr var ki, 8 manatı 9 manat kimi göstərir ki, ya 8 manat artırılaraq 9 manat olub. Əslində bu səhv bir fikirdir. O məlumatı necə alırlar, hardan alırlar, necə paylaşırlar deyə bilmərəm. Amma fakt, qanun belədir ki, yəni bayaqdan deməli keçən il, yəni 2025-ci ildə minimum əmək haqqının 2% məbləğində tutulurdu. Bu da elirdi 8 manat. İndi bu ildən isə minimum əmək haqqının 5% miqdarında vergi tutulacaq. Bu da eləyir 20 manat. 24 manat ödəyənlər isə minimum əmək haqqının 7,5% miqdarında vergi verəcək. Bu da yəni 30 manat edir. Dostlar, ikinci bir məsələ isə sosial yardım məbləğinin artırılması ilə bağlıdır. Yəni 2026-cı ildə sosial yardımların məbləği artırılacaqmı? Bununla bağlıdır. Yenə deyirəm, bir çox TikTok platformasında sosial yardım məbləğinin artırılması ilə bağlı çağırışlar var. Torpağın pulunun 8 manatdan 9 manata qaldırılması ilə bağlı çağırış var. Bunlar hamısı əsassızdır. Yəni səhv məlumatdır. Əslində torpağın pulu 8 manatdan 20 manata, 24 manatdan isə 30 manata qaldırılıb. Sosial yardımın artırılması ilə bağlı isə hələ heç bir məlumat yoxdur. Yəni ehtiyac meyarı düzdür. Ehtiyac meyarı 285 manatdan 300 manata qaldırılıb. Amma ehtiyac meyarının qaldırılması sosial yardım məbləğinin artırılması demək deyil. Mən indi bunu sadə bir misalla sizə izah edəcəm. Yəqin ki, sosial yardım alan insanlar da mənim bu izahımdan sonra mənə haqq qazandıracaqlar. Deməli dostlar, söhbət mən tanıdığım 4 nəfərlik bir ailədən gedir. Deməli bu 4 nəfərlik ailə 2023-cü ildə bildiyimiz kimi ehtiyac meyarı 246 manat olub. 2023-cü ildə ehtiyac meyarı 246 manat olan halda həmin ailəyə 510 manat sosial yardım təyin olundu. 510 manat. İndi mən buradan yazıram bunu. 510 manat. Sosial yardım təyin olunmuşdu. 2024-cü ildə ehtiyac meyarı 246 manatdan 270 manata qaldırıldı. 270 manata qaldırılanda, yəni bir çox əsasən də bu TikTok platformasındadır. Adını sosial yardıma kömək, sosial yardıma nə bilim köməklik, belə şeylər qoyan yəni profillərdir. Çoxsunun da bəziləri hətta içində izləyici kütləsinə, çox izləyici kütləsinə malik olan insanlardan da belə bir şeylər çıxır. Deməli 2024-cü ildə ehtiyac meyarı 246 manatdan 270 manata qalxmasına baxmayaraq həmin ailəyə gəlirləri dəyişməmişdi, elə həmin gəlirlər idi. Həmin ailəyə 440 manat sosial yardım təyin olundu. Və 2025-ci ildə ehtiyac meyarı 270 manatdan 285 manata qaldırılmasına baxmayaraq həmin ailəyə 2025-ci ildə 379 manat sosial yardım təyin olundu.
Buradan da göründüyü kimi, yəqin ki, sosial yardım alanlar hamısı bunu yaşayıb. Yəqin ki, 2023, 2024, 2025-ci ildə aldığı sosial yardım məbləğlərinin dəyişməsinin onlar da şahid olub. 2023-cü ildə gördüyünüz kimi 246 manat olanda 510 manat alıb, 270 manat olanda ehtiyac meyarı 440 manat alıb, 285 manat olanda isə 379 manat təyinat verilib. Gördüyünüz kimi burada ehtiyac meyarı hər il qalxmağına baxmayaraq, amma burada tərs mütənasiblik var. Sosial yardımın təyinatı hər il azalmağa doğru gedib. Onun üçün də bu ildə ehtiyac meyarı 2026-cı ildə ehtiyac meyarı 300 manata qaldırılır. Bu artıq qanun təsdiq olunub. Yəni ehtiyac meyarının 300 manata qaldırılmağı sosial yardım məbləğinin artırılması demək deyil. Bu Nazirliyin daxili qaydalarına əsasən təyin olunur bu məbləğ. Yəni bu məbləğin artırılıb artırılmamasını artıq biz 2026-cı ilin yanvar ayında ailələrə təyinat verilərkən, ailələrə təyinat veriləndə artıq görəcəyik ki, sosial yardım məbləği artırılıb, yoxsa artırılmayıb. Yəni hələ ki, bu sosial yardım məbləğinin artırılmasından söhbət gedə bilməz. Çünki son 3 ildə biz fakt görürük ki, ehtiyac meyarı artmağına baxmayaraq, sosial yardım məbləğinin summası aşağı düşür. İndi isə növbəti bir sosial yardımla bağlı ən çox gələn, izləyicilərimizdən ən çox sual gəlir ki, yoxlamalar nə vaxt gəlir, yoxlamaların gəlmə tezliyi, gəlmə intensivliyi nədir? Dostlar, yoxlamalar əsasən növbəllik əsasında gəlir. Yoxlamalar birinci növbədə növbəllik əsasında gəlir. Yoxlamanın gəlmə tezliyi konkret bir zaman yoxdur. Yoxlama necə gəlir? Deyək ki, məsəl üçün, götürək Lerik rayonundan, Lerik rayonundan əgər sosial yardıma yanvar ayında sosial yardıma müraciət edən ailələrin sayı 30 nəfərdir. 30 nəfər olduqda sosial yardıma yoxlamalar daha tez gələcək. Çünki həmin ərazidən sosial yardıma müraciət edən ailələrin sayı daha azdır. Yox, əgər yanvar ayında Lerik rayonundan 30 yox, 130 ailə müraciət etmiş olsa, onda artıq yoxlamalar daha gec gələcək. Çünki müraciət edənlər çoxdur, yoxlamalar yoxlayıb vaxtında çatdıra bilmir. Onun üçün də yoxlamaların gəlməyi biraz uzanır. Yəni konkret olaraq yoxlamaların hər hansı bir gəlmə müddəti yoxdur. Yoxlamanın gəlməyə sizin müraciət etdiyiniz ərazidən müraciət edən ailələrin sayı ilə bağlıdır. Əgər müraciət edən ailələrin sayı az olsa, yoxlamalar daha tez, müraciət edən ailələrin sayı çox olsa, yoxlamalar daha gec gəlir. Bəli dostlar, hələ ki sosial yardımla bağlı məlumatlar bunlar idi. Yeni məlumatlar olduqca sizinlə bu səhifədən paylaşacağam. Sizin də sosial yardımla bağlı hər hansı bir çətinliyiniz, hər hansı bir probleminiz, hər hansı bir bilmədiyiniz varsa, videonun rəy bölməsində sualınızı bizə ünvanlayın. Biz də çalışırıq ki, sizin sualınızı ən qısa zamanda və düzgün şəkildə cavablandıraq. Sosial yardımla bağlı ən düzgün məlumatları əgər bilmək istəyirsinizsə, kanalımıza abunə olmağınız kifayətdir.